Salam izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 12 iyun 2026-cı. Buyurun, baxın izləyicilər, maşallah olsun. Gördünüz bu yanı bala mal sahibi akula cinsindəndir. 3 ayda doğub, altında super özü boyda erkək balası var. Yəni erkək bala ilandır. Mal sahibi deyir, bir ayda kəlin alıb. Buyurun, baxın izləyicilər, kim istəsə əlaqə saxlasın. Təzə qrup açmışam, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı bala mal sahibi deyir, gün ərzində səhər axşam kevniyə 7-8 litr arası süd verir. Mal sahibi sakit maldır, fağır maldır. Kim istəsə əlaqə saxlasın. Qiymətin də münasibdir. Qiymətin 2800 manata deyir. Real alıcı olsa tepki aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Gördüyünüz kimi bu da sağımıdır. Gördüyünüz kimi məmələr də pilə kimidir. Sağımı da rahatdır. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkürlər.